Divaneye bir dermandı mühabbet. Dedim sevgi her öteri ses değil. Sevdiğinde yoldan öten kes değil. Çirpiğinde od götürdün bes değil. Derya kadar bir imandı mühabbet. Şey yazdım mühabbetin adına. Pervane de yanan şamın oduna. Doymak olmaz paç sevginin dadına. Kim deyil ki felaketli mühabbet. Aşık məşuğuna salar meylini. Məcnun da səhrada gezer leylini. Şair ilham alar yazar şiirini. Damarlardan axan qandı mühabbet. Coşar dalgalanar sevgi dənizi. Alar xəyallara aparar bizi. Getməz iş sevginin ilk eşkinizi. Sevən ürəklərdə qaldı məhəbbət. Biri aşkar sevər, biri xəlvəti. Birinin sevməyə yoxdur niyyəti. Birinin sevgisi tükənməz qəti. Birini odlara salar məhəbbət. Kimi vətən sevər, kimi ananı. Kimi canın sevər, kimi cananı. Kimi sevər, sevgisini qananı. Həsrətdir, visaldır, baldır məhəbbət. Bülbül gülə aşiq, gül də bülbülə. Bülbül heç vaxt, meylin salmaz hər gülə. Gülüstanda gül naz edər bülbülə. Xoş niyyətdir, ülviyyətdir məhəbbət. Kimi bağlanıbdır incə bir neyə. Kimi çalışır ki durmasın göyə. Kimi tamah salır indi hər şeyə. Tamahkar əlində quldur məhəbbət. Fərhadı, şirini, əsli kərəmi, Məcnunu, Leylini, qərib sənəmi, şair, gəl yazmaqla yorma qələmi, yoxdur o safi sevgi, öldü məhəbbət. Sanma ki bitirdim daha sözümü, İradəmdir mənə verən dözümü, Fərhad təş, dağ yaran gördüm özümü, Dillərdə dastana döndü məhəbbət. Bəsdi şair, daha yazma, amandır. Sevgi sanki dağ başında dumandır. Eşk ümiddir, eşk arzudur, cumandır. Divanəyə bir dərmandır məhəbbət. Sevən könül tapsa öz gözəl yarı. O neyniyir daha dünyanın varın, sevgi ilə qəlbi vurar ilqarın, sədaqətdir, səadətdir məhəbbət. Sevgi ilə qəlbi vurar ilqarın, sədaqətdir, səadətdir məhəbbət, səadətdir məhəbbət. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, YouTube-da İlqar Uluslu kanalına abunə olmağı, və bəyəndiyiniz şeirləri like etməyi də unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ salamat, xoşça qalın.